Ermənistanla bağlı həll edilməmiş məsələlər və sülh prosesinin gedişatını müzakirə etmək məqsədilə Böyük Britaniyanın Silahlı Qüvvələr üzrə Naziri James Happy Azərbaycana gəlib. Bu barədə Böyük Britaniyanın Azərbaycandakı səfirliyindən bildirilib. Qeyd edilib ki, Britaniyalı Nazirin Prezident İlham Əliyev, Müdafiə Naziri Zakir Həsənov və Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşləri nəzərdə tutulub. Görüşlərdə Böyük Britaniya ilə Azərbaycan arasında diplomatik münasibətlərin 30-cu il dönümündə iki ölkə arasında müdafiə sahəsində əməkdaşlığın genişləndirilməsi imkanları, Ukraynadakı hazırki vəziyyət, mina təmizləmə sahəsində əməkdaşlıq müzakirə olunacaq.